Baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini, icra katibi Əli Əhmədov növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı yayılan məlumatlara aydınlıq gətirib. Əli Əhmədov jurnalistlərə açıqlamasında bu məlumatların əsasız olduğunu bildirib. Stat: Azərbaycanda Milli Məclisə növbədən kənar seçkilərin keçirilməsi ilə bağlı şayələrin səbəbini bilmirəm. Ola bilsin ki, jurnalistlər bu informasiya ilə oxucularının sayını artırmaq istəyirlər. Ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı hər hansı səbəb yoxdur. Statın sonu. Baş nazirin müavini qeyd edib ki, Konstitusiyada göstərilir ki, parlament seçkiləri 5 ildən bir noyabr ayında keçirilir. Qanunvericiliyə əsasən, növbəti parlament seçkiləri 2020-ci ilin noyabrında keçiriləcək, bu ilin dekabrında isə növbəti bələdiyyə seçkiləri keçiriləcək. Avropa Şurası Parlament Assambleyasından Azərbaycan üzrə həmməruzəçisi Stefan Şennak Bakıya gəlib. Avropa Şurasının Bakı ofisinə verilən məlumata görə, səfər çərçivəsində Şennak rəsmi şəxslərlə və vətəndaş cəmiyyəti nümayəndələri ilə bir sıra görüşlər keçirəcək. Görüşlərin məqsədi Azərbaycanın qurum qarşısında götürdüyü öhdəlikləri yerinə yetirib-yetirmədiyini öyrənməkdir. Artıq bir neçə gündür ki, bütün dünya Rusiyada sualtı gəmidə baş vermiş yanğından danışır. Rusiya Prezidenti Vladimir Putin bu həftənin əvvəlində yanğın baş vermiş sualtı gəminin nüvə enerjisi ilə işlədiyini açıqlayıb. Kremlin iyulun 4-də yaydığı məlumata görə Putin İtaliyaya yola düşməzdən öncə məsələni müdafiə naziri Sergey Shoigu ilə müzakirə edib. İnsidentdən 3 gün sonra Kremlində keçirilən toplantıda Putin ilk dəfə deyib ki, gəmi nüvə enerjisi ilə işləyib və Şoygudan onun vəziyyətini soruşub. Gəminin nüvə reaktoru tamamilə təcrid olunub, heyət reaktorun qorunması üçün gərəkən bütün addımları atıb və hazırda o tamamilə işlək vəziyyətdədir. Şoygu yanğının gəminin akkumulyator bölməsindən başladığını deyib, ancaq yanğının səbəbi açıqlamayıb. Müdafiə Nazirliyi insidentin iyulun 1-də baş verdiyini deyir. Bu haqda rəsmi məlumat isə bir gün sonra yayılıb. Rusiya Prezidenti Vladimir Putin ölkəsinin orta mənzili raket qüvvələri sazişindən çıxması ilə bağlı qanun imzalayıb. Bu saziş 1987-ci ildə Vaşinqtonla Moskva arasında imzalanmışdı. Parlamentin ötən ay qəbul etdiyi qanun iyulun 3-də hökumətin saytında dərc olunub. Birləşmiş Ştatlar sazişdən fevral ayından çıxıb. Vaşinqton və müttəfiqləri Rusiyanı paktı pozan raket sistemi yerləşdirməkdə ittiham ediblər. İttihamı rədd edən Rusiyada oxşar davranıb. Moskva Birləşmiş Ştatları sazişi pozmaqda suçlayır, Vaşinqton isə ittihamları rədd edir. Sözü gedən saziş ilk dəfə olaraq raketlərin bütöv bir sinifinin ləğvini nəzərdə tuturdu. Dövlətə xəyanətdə ittiham olunan jurnalist Polad Aslanovun vəkili Elçin Sadıqov təhdid edildiyini deyir. Məlumatı vəkil öz Facebook hesabında paylaşıb. Vəkil bildirir ki, əvvəl jurnalist Polad Aslanovu müdafiə etməməyi üçün ona xəbərdarlıq edilib. Stat: Bugün Polad Aslanovun yenidən dindirilməsi barədə vəsadət qaldırdıqdan sonra istintaqın rəhbərliyi məni təhdid edərək hədələdi. Statın sonu, vəkil qarşılaşdığı hədə və təhdidlə əlaqədar prezidentə müraciət edəcəyini bildirib. Bu məsələ ilə bağlı ölkə rəhbərliyinə yazılı şikayət edəcəm və xahiş edəcəm ki, vəkilin müstəqilliyinin və təhlükəsiz fəaliyyətinin təmin olunmasına göstəriş versin deyə vəkil bildirib.